Salam dostlar. Mən Gülnar Məmmədova, qadınlardan ibarət şahmat üzrə Azərbaycan Milli Yığma Komandasının üzvüyəm. Bu gün YouTube kanalımda iç videomu sizinlə paylaşıram. İç paylaşımımı yeni başlayan uşaqlar üçün nəzərdə tutmuşam və çox güman ki, bu ardıcıllıqla da davam edəcək. Yeni başlayan uşaqlar üçün debütdə buraxılan səhvlər və onlardan istifadə qaydası. Y4, Y5, Vəzir H5, At C6, Fil C4. Yeni başlayan uşaqlar çalışırlar ki, elə oyunun əvvəlindəcə mat etsinlər. Burada Vəzir F7 mat etmək istəyir ağlar. J6. Əslində bu başlanğıc, yəni oyunun əvvəlində vəziri oyuna çıxmaq yanlışdır. J6. Vəzir F3. Vəzir F3-ün də məqsədi yenə eynidir. Vəzir F7 mat istəyir. At F6. Vəzir B3. Vəzir B3 gedişindən sonra vəziyyətə baxırıq ki, görürük burada ağlar oyunun əvvəlində artıq üçüncü dəfədir ki, vəzirlə hərəkət edib. Vəzir B3-də gəlməkdə məqsəd ondan ibarətdir ki, fil F7 istəyir. Lakin vəzirlə oyunun əvvəlində üç dəfə hərəkət etmək səhvdir. Qaralar isə fiqurları inkişaf etdiriblər. At D4. Vəzirə hücum. Burada vəzir C3 oynayıb. Fil F7 şah demək yanlışdır. Çünki şah Y7 kaçırıb, vəziri qaçdığı zaman F7 fili gelir. Vəzir C4 gedişinə isə B5. B5 gedişindən sonra vəzirə hücum olunub və vəzir qaçdıqdan sonra növbəti gediş şah F7 fiqur üstün qalır. Vəzir B3 və D5 kanallarına gedə bilmir, çünki o zaman vəzir itirilir. Burada At D4 gedişinə vəzir C3 oynanıldı. Vəzir C3-ə at E4 piyadanı vurmaq da olardı. D5 gedişini də etmək olardı. Hər ikisi yaxşı gedişdir. D5 gedişinə mən daha çox üstünlük verirəm. D5 gedişindən sonra fil D5-i vurarsa, o zaman at D5, E-də gedişinə fil F5. Fil F5-də məqsəd at C2 oynamaqdır. Burada ağlar at A3 gələrsə fil A3 vururuq. Növbəti gedişimiz yenə at C2 olacaq. Burada D3 oynanılır. D3-ün məqsədi odur ki, at C2 olmasın. Burada qaralar fil B4 gələrək artıq vəzir əldə edəcəklər. Vəzir B4 vurarsa at C2, şah D1, at B4. Və bundan sonrasında məncə baxmağa ehtiyac yoxdur. O qaralar hal-hazırda vəzir artırdılar və oyunu udurlar. İndi isə növbəti oyuna keçək. E4, E5, At F3, F6. Yeni başlayan şahmatçılar çox zaman At F3 gedişinə F6 gələrək E5 piyadasını qorumağa çalışırlar. Lakin bu çox səhvdir. F6 gedişinə ağlar at E5 oynayır. At E5 gedişinə F7 çox zaman vururlar. At artıq olduqlarını düşünürlər. Burada F7 deyil, vəzir E7 oynasalar, at F3, vəzir E4 və burada fil E2. Fil E2-dən sonra da yenə də ağların böyük üstünlüyü var. Çünki qaralar oyunda gördüyümüz kimi vəzir oyundadır. Ağlar isə artıq yüngül fiqurlarının yarısını çıxıblar və böyük üstünlüklər var hal-hazırda. İndi isə geri qayıdaq. Atı qurban verdikdən sonra əgər piyada ilə atımızı alarsa nə edək? Vəzir H5 şah. Burada J6 gedişin gələrsə vəzir E5 şah veririk. Şah F7 və yaxud da vəzir Y7 fərq etməz hər hansı bir gedişə vəzir H8 gedişini edirik. Şah vəzir H5 gedişinə şah E7 gələrsə, o zaman vəzir E5, şah F7, fil C4 şah. D5 gedişində heç bir əhəmiyyəti yoxdur, çünki o zaman fil D5 vururuq. Şah J6, vəzir F5 şah, şahın yeganə gedişi şah H6,
D4 şah. Bəzi G5 gələ bilmir, çünki fil G5 mat var. G5 oynamaq məcburiyyətindədir. O zaman H4. Məqsədimiz H-ci oynayıb sonra vəzir F7-dən mat etməkdir. D6. D6 məqsəd odur ki, fil F5 udmaq istəyir. Ancaq biz bunu əhəmiyyət vermirik. Təbii ki, çünki H-ci vururuq. Şah G7 geçinə vəzir F7-dən ağlar mat edir. Bugünlük bu qədər. Ümid edirəm, bəyəndiniz.